İndi isə təfərrüat ilə Ermənistan tərəfin növbəti dəfə silahlı təxribata əl atdı və bu hərbi təxribat nəticəsində bir hərbiçimiz şəhid oldu. Biz dərhal qisas əməliyyatı keçirərək şəhidimizin qanını aldıq və qarşı tərəfi ciddi cəzalandırdıq. Bunu Prezident İlham Əliyev Basqal qəsəbəsində Azərbaycan televiziyasının müxbirinin avqustun əvvəlində ermənilərin törətdiyi növbəti təxribata dair sualına cavabında bildirib. Bir neçə saat ərzində davam edən qisas əməliyyatı ceza tədbiriydi. Və Azərbaycan şəhidinin qanı düşmənlərə baha başa gəldi. Və onlar bunu unutmamalı. Əgər yenə də buna oxşar təhribat törədilərsə, cavab da eyni olacaq. Və heç kim bizə mane ola bilməz, heç kim bizi durdura bilməz. Azərbaycan lideri Laçın, Zabux və Susda qanunsuz məskunlaşan insanların çıxarılmalı olduğundan da danışıb. Bildirib ki, onların orada qalması əslində hərbi cinayətdir. Çünki bütün o Ceneva konvensiyaların qaydalarına ziddir. İşğalçı ölkə işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma apara bilməz. Bu hərbi cinayətdir. Və bəlkə də orada yaşayanlar Suriyadan, Livandan gəlmiş ermənilər bunu bilmirlər. Amma Ermənistan rəhbərliyi bunu yaxşı bilir. Ona görə oradan bəzi indi xəbərlər gəlir ki, biri deyir ki, mən çıxmayacağım, biri deyir ki, mən çıxmayacağım. Özləri bilər. Onlar hərbi cinayətkardılar. Yenə də bizim səbrimizi sınağa çəkməsinlər. Öz xoşu ilə oradan çıxıb geçsinlər. Hara gedirlər bizi maraqlandırmır. Ölkə prezidenti Zəngəzur dəhlizi və bu marşrutla bağlı gözləntilərində dilə gətirib. Yaxın həftələrdə Zəngəzur dəhlizinin marşrutunu biz onlardan gözləyirik. Və Qarabağda yaşayan ermənilər onlar da gördülər ki, Azərbaycandan onlara ancaq xeyir gələ bilər. Ona görə mən gələcəyə nikbinliklə baxıram. Biz bir də demək istəyirəm, həmişə istədiyimizə nail oluruq. İstədiyimiz də odur ki, bölgədə sülh olsun, əminamanlıq olsun, müharibə olmasın, Azərbaycan uğurla inkişaf etsin, xalqımız yaxşı firavan yaşasın. Müharibə başa çatandan dərhal sonra mən demişəm ki, bizə sülh lazımdır. Biz Ermənistanla sülh danışıqlarına başlamalıyıq. Hələ ki, müsbət cavab almamışıq. Amma ümid edirəm ki, alacağıq deyə Azərbaycan lideri əlavə edib. Onu da deyək ki, Prezident İlham Əliyev və 1-ci vitse Prezident Mehriban Əliyeva bölgəyə səfərləri çərçivəsində bir çox həyatı vacib obyektlərin açılışında da iştirak ediblər. Dövlət başçısı Ağsuda Gənc Sənətkarlar Mərkəzinin və Dövlət Rəmzləri Muzeyinin açılışında iştirak edib. Rayonda Ağsu Aqropark Qapalı Səhmdar Cəmiyyətinin fəaliyyəti ilə Basqal Dövlət Tarix Memarlıq Qoruğu ərazisində aparılan və icrası nəzərdə tutulan tikinti bərpa işləri ilə tanış olublar. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva İsmailidə Basqal Resort Spa otelinin açılışında da iştirak ediblər.